İmişli rayonunda bıçaqlanma hadisəsi baş verib. Reportun məlumatına görə hadisə Şahverdili kəndində qeydə alınıb. Belə ki, 89-cu il təvəllüdlü Hüseynov Səbuhi Sabiroğlu mübahisə zəminində bıçaqlanıb. Yaralı təcili tibbi yardımın köməyi ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona döş qəfəsinin kəsilmiş, deşilmiş bıçaq yarası diaqnozu qoyulub. Yaralı əməliyyat olunub və reanimasiya şöbəsinə yerləşdirilib. Hadisənin təfərrüatı araşdırılır.